Salamlar, bu videomda Birleşmeler Nəzəriyyəsi. Deməli biz son dəfə 98-ə qədər, 99-a qədər izah etmişdik məsələləri. İndi buradan 99-dan sonra gəlir ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. Ehtimal nəzəriyyəsi birinci mövzudur. Birləşmələr nəzəriyyəsi, ehtimal nəzəriyyəsi və statistika mövzusunun birləşmələr nəzəriyyəsi mövzusudur. Deməli ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. Keçək izahımıza. 107 nömrəli məsələ. Çevre üzərində A, B, C, D, E, F, H nöqtələri ardıcıl qeyd olunmuşdur. Təpələrindən ikisi A və B nöqtələrində olan neçə beş bucaqlı çəkmək olar? Baxaq, bu bizim olsun çevrəmiz. Düzdür. Nöqtələri qeyd edək. Bura olsun tutaq ki A, bura olsun tutaq ki B. B. Daha sonra C, D, Y, F, H. Nöqtələri qeyd etdik və ardıcıl qeyd olunubdur. Təpələrindən ikisi A və B nöqtələrində olan. Deməli, təpələrindən ikisi, bax, biri burada olmalıdır. Qoy, dəyişim. Bax, təpələrindən ikisi biri burada olmalıdır, biri burada olmalıdır. Digər təpəsi isə digər nöqtələrdən çəkilməlidir. Deyək ki, təpələrindən ikisi A və B nöqtələrində olan neçə beş bucaqlı çəkmək olar? Təpəsindən ikisini artıq qurmuşuq. 5 bucaqlı deyir də. Deməli, elə deyilmi? 5 bucaqlının 2 təpəsi getdi. Neçə təpəsi qaldı? 3 təpəsi qaldı. Deməli, kombinzon 5 bucaqlının biz 1, 2, 3, 4, 5. 5 nöqtədən 5 nöqtə var. Bizə də lazım olan təpə 3-dür. Kombinzon 5-dən 3. Bunu tapmalıyıq. O da bərabərdir. Kombinzon 5 faktorial bölünsün. 5-dən 3 çıxarıq. 2 faktorial vuraq. 3 faktorial. Burada qaldı 4 vuraq. 5 bölək 2. 2 ilə ixtisar gedər. Bərabərdir 10. Doğru cavab 107 olar, 10 doğru cavab. 108 də bu tipdə məsələdir. 109 nömrəli məsələyə baxaq. 109 nömrəli məsələ. 6 fərqli riyaziyyat, 3 fərqli kimya və 7 fərqli fizika dərslərindən müxtəlif fənnə aid olan 3 kitabı neçə müxtəlif üsulla çəkmək olar? Deməli, 6 fərqli riyaziyyat, 6 vuraq, 3 fərqli kimya, vururam 3-ə, vuraq. 7 fərqli fizika. Bax, bunları bir-birinə vurmaq lazımdır. Deməli, 42, 42-ni 3-ə vursaq, 126. 126 doğru cavabdır. 109, 126. 110 da bu tipdə məsələdir. Baxaq, indi 111-ə. 111. Çevrə üzərində 8 müxtəlif nöqtə qeyd olunmuşdur. Başlanğıcı və sonu bu nöqtələrdə olmaqla neçə vektor çəkmək olar? Baxın, bunu mən buradan sileyim. 8 müxtəlif nöqtədir. Deməli, biz buradan aranjaman 8-dən 2 hesablamalıyıq. Bərabərdir. Nəyə görə aranjaman götürük? Vektor 2 istiqamətli olduğu üçün biz bunu aranjamanla götürürük. Əgər düz xətt deyilsəydi, biz bunu götürəsiydi, kombinzonla yazardıq. Yəni, kombinzon 8-dən 2 yazardıq, düz xətt olsaydı. Sadəcə, vektorun 2 istiqaməti olduğuna görə biz bunu aranjamanla həll edəcəyik. 8 faktorial bölünsün, 8 minus 2 faktorial. Bax, aranjamanın hesablanması qaydası. 8 faktorial bölək 6 faktorial. 8 faktorial yaza bilərik. 6 faktorial vuraq 7 vuraq 8 kimi bölünsün 6 faktorial. İxtisar gedər. 8 dəfə 7-nin 56 doğru cavab olar. 111 doğru cavab 56. 112 də bunun kimidir. Aranjaman 9-dan 2-ni hesablamaq lazımdır. 113 nömrəli məsələyə baxaq. Yox, 112. Hə, 113. 112 də bunun tipdədir. 112-də nə hesablayacaqsınız? Aranjaman 9-dan 2-ni hesablamaq lazımdır. İndi baxaq 113 nömrəli məsələyə. Aha. X üstə gələk 2Y üstə eyim. Binomun açılışında binomial əmsalların cəmi, tək yerdə duran binomial əmsalların cəmindən 32 vahid böyük olarsa, 3-cü həddin binomial əmsalını tapın. Tək yerdə duran əmsalların cəmi ilə cüt yerdə duran əmsalların cəmi həmişə bir-birinə bərabər olur. Bu qaydanı yadda saxlayın. Yəni, 2 üstü n əmsallar cəmi, binomial əmsalların cəmi 2 üstü n düsturu ilə hesablanır. 2 üstü n bərabərdir. Deməli, biri digərinə 32 vahid böyükdürsə, 32 üstə gələk 32 bərabərdir 64. Buradan 2 üstü n bərabər 64, 2-nin üstü 6-ya bərabərdir. Buradan 2-lər getdi, əsaslar bərabərsə qüvvətlər də bərabər olmalıdır. N bərabər 6. İndi bizdən soruşur 3-cü həddin, baxın, 3-cü həddin binomial əmsalını tapın. Onda biz kombinzon 6-dan 2 götürürük, 3-cü hədd.
Bunun əmsal tapmaqla binomial əmsal deyəndə bax, binomial əmsal budur. 6 faktorial bölünsün, 6-dan 2 çıxarıq. 4 faktorial vuraq 2 faktorial. 5 vuraq 6 bölünsün 2 ixtisar gedər 3 qalar bərabərdir. 15 doğru cavabdır. 113-ün doğru cavabı olar 15. Daha sonra 14 nömrə 114 nömrəli məsələyə baxaq. Bunu silək. 114 nömrəli məsələ. Bilik yarışmasında bir komandanın 10 üzvündən 6-sı iştirak etməlidir. Seçilən 6 nəfərdən də 2-si kapitan və onun köməkçisi olmalıdır. Seçim neçə fərqli üsulla yerinə yetirə bilər? 10 üzvdən 6 iştirakçının seçilməsini tapaq. Kombinzon 10-dan 6 bərabərdir. 10 faktorial bölünsün, 10-dan 6 çıxarıq. 4 faktorial vurulsun 6 faktorial. 10 faktorial və 6 faktorial ixtisar geçsək 7 vuraq, 8 vuraq, 9 vuraq, 10. 4 faktorial 2 vuraq, 3 vuraq, 4 deməkdir. 2, 4, 8-dir. Burada 3 qalar. Bərabərdir 7-ni çevirsək 21, 210. 210 almış olduq. İndi baxın, 6 nəfərdən deyir. 6 nəfərdən ikisi kapitan. 6 nəfərdən ikisi kapitan seçmək üçün kombinzon 6-dan 2-dən istifadə edəcəyik. Bərabərdir. 6 faktorial bölünsün. 6-dan 2 çıxarıq. 4 faktorial vuraq. 2 faktorial. Bərabərdir. 6 faktorial, 4 faktorial getdi. Burada qaldı 5 vuraq 6. Aha, bölünsün 2. 3 bərabər 15. Bu belə. Daha sonra nə deyir? Və onun köməkçisi. Yəni 6 nəfərdən 2 nəfər kapitan və demək istəyir ki, 6 nəfərdən 2 nəfər 4 nəfər də onun köməkçisi olmalıdır da, elə deyilmi? Kombinzon 6-dan 4 nəfərin içindən biz köməkçi seçməliyik. 6 faktorial bölünsün. 6-dan 4 çıxaram. 2 faktorial vuraq 4 faktorial. Eyni ifadədir. Yenə də 15-ə bərabər olar. Hər ikisini cəmləyək. 15 üstə gedək. 15 bərabərdir. 30 seçim üsulumuz var. Bizə nə soruşur? Deyir ki, seçim neçə fərqli üsulla yerinə yetirilə bilər? 210 vurulsun 30 bərabərdir. 21-i 3-ə vuranda 63. 63 yanında 2 0. 6300 üsulundan seçim yerinə yetirilə bilər. Belə bir maraqlı bir məsələ idi. Daha sonra indi baxaq. 110 neçə idi bu? 117 də 115 də bu tipdə məsələdir. Düşməyib şəkildə. Amma eyni məsələdir. Eyni qaydada həll edəcəksiniz. 116 nömrəli məsələyə baxaq. Qutuda müəyyən sayda ağ, 3 qara və 5 sarı kürəcik var. Eyni zamanda çıxarılan 2 kürəciyin eyni rəngdə olması hallarının sayı 41 olarsa, əvvəlcə qutuda neçə deməli ağ kürəcik var idi? Baxaq. Müəyyən sayda ağ. Bilmirik nə qədər x sayda tutaq ki, ağ olsun. X sayda ağ. Düzdür. 3 qara və 5 sarı kürəciklər var. Və deyir ki, eyni zamanda çıxarılan 2 kürəciyin. Görürsünüzmü? Eyni rəngli olması hallarının sayı 41. Yəni kombinzon 2-dən 2 və ya kombinzon 3-dən 2, 3 qara var. Üstə gələk kombinzon və yaxud da 5 sarıdan 2 çıxıbdı. Və bunların ehtimallarının cəmi 41-ə bərabərdir. 41 hesablayaq. X faktorial bölünsün. X minus 2 faktorial vurulsun 2 faktorial. Üstə gələk 3 faktorial bölünsün, 2 faktorial vuraq, 1 faktorial. Üstə gələk 5 faktorial bölünsün, 3 faktorial vuraq, 2 faktorial bərabərdir 41. Bu x faktorialı x minus 2 faktorial vurulsun, x minus 1 vurulsun, x bölünsün, 2 kimi yaza bilərəm. X minus 2 faktorial da var. Bunlar ixtisar gedər. 3 faktorial, burada 3 qalar. Üstə gələk 3, burada qalar 4 vuraq, 5, 10. 10. İxtisar gedər bərabər 41. Burada qaldı x vurulsun, x minus 1. Bölünsün 2, bərabərdir 41-dən 13 çıxarıq 28. X vurulsun, x minus 1, bərabərdir 56. Təbii ki, biri 8 olar, biri 7 olar da. Bunu aya diskriminant artıq hesablayıb uzatmayaq. Deməli, x bərabər neçə oldu? X bərabər 8 oldu. Bizdən soruşur, əvvəlcə qutuda neçə ağ kürəcik var idi? X-i biz ağına işarə etmişdik kürəciklərin sayı. Doğru cavab oldu, 8. 117 də eyni bu qaydada məsələdir. Rahatlıqla həll edə bilərsiniz. 118 nömrəli məsələyə baxaq. Bunu silirəm. 118. Əgər başa düşürsünüzsə, mütləq həll edə biləcəksiniz. Qutuda N sayda ağ, M sayda qara, N ağ, M qara və 4 sarı
4 sarı kürəcik var. Eyni anda çıxarılan 3 kürəciğin üçünün də müxtəlif rənglərdə olduğu halların sayı 28 olarsa, M plus M cəmini tapın. Yəni, 3-ü də çıxır eyni vaxtda və deyir ki, üçünün də müxtəlif rəngdə olsun. N vurulsun, M vurulsun. Deməli, 3-ü də müxtəlif 4 bərabərdir. Ehtimalları, halların sayı 28-ə bərabərdir. Buradan N vurulsun, N bərabərdir. 7-yə bərabər olur. Təbii ki, əgər bu natural ədədlərdən söhbət gedirsə, bu natural ədəd olmalı təbii ki. N bərabərdir 1 olar. M bərabərdir 7 olar ki, hasil 1-ə bərabər olsun. Bizdən M plus M cəmini soruşur. M üstəgələk M bərabər 1 plus 7 bərabərdir. Doğru cavab olar 8. 116-nın 118. Doğru cavab 8. 119 da bu tipdə məsələdir. Baxaq. 120 nömrəli məsələ. Diaqramda 3 torbada verilmiş ağ və qara kürələrin sayı verilmişdir. Bu torbaların hər birindən eyni zamanda bir kürə çıxarılır. Onların üçünün də eyni rəngdə olmasının mümkün halların sayını tapın. Tapaq. Birinci torbada nə var? Birinci bax torbada. Artıq bunu yazmağa ehtiyac yoxdur. Birinci torbada nə var? Deməli 6 dənə ağ var. 6 ağ var. Qara nə qədərdir? 2 qara var. 2 qara. İndi ikinci torbanı yazıram. İkinci torbada 8 ağ, 8 qara. Yəni sayları bunların bərabərdir. Səkiz qara. Üçüncü torbaya baxaq. Deməli, ağların sayı bir də nədir? Bir ağ. 10 qara. Qara, belə. Bu torbaların hər birindən eyni zamanda bir kürə çıxarılır. Onların üçünün də eyni rəngdə olmasının mümkün hallarının sayını tapın. Deməli, hər birindən hər birinin eyni zamanda bir kürə çıxarılır. Üçü də eyni rəngdə olsun. Deməli, 6, 8, 1 ağların sayıdır. 6 vuraq, 8 vuraq, 1. Üstə gələk, qaraların sayı 2, 8, 10. 2 vuraq, 8 vuraq, 10. Kim yaza bilərik? Bərabərdir. 48 üstə gələk, 160. Bərabərdir, 208. Deməli, onların üçünün də, çıxan daşların üçünün də eyni rəngdə olmasının mümkün halların sayı oldu 208. Bax belə. Daha sonra baxaq növbəti suala. 121 nömrəli məsələ də bu tipdədir. Baxaq 122 nömrəli suala. Çevrə üzərində A nöqtəsi daxil olmaqla M plus 1 sayda müxtəlif nöqtə qeyd edilmişdir. Təpələrindən biri A nöqtəsində olan 3 bucaqların sayı 28 olarsa, N-i tapın. Maraqlı məsələdir. Əgər burada A nöqtəsi təsəvvür edək ki, verilməyib, onda bax, A nöqtəsi ilə bir yerdə, bax, A nöqtəsi daxil olmaqla M plus 1 nöqtə varsa, onda A nöqtəsini daxil etməsək, bax, A nöqtəsi daxil olmasa, N sayda nöqtə olar. Düzdür, çünki M plus 1-dən, çünki cəmi M plus 1-dir, çıxarıq 1-i, bərabər N sayda nöqtə var. Düzdür, N sayda nöqtə. Daha sonra nə deyir? Təpələrindən biri A nöqtəsində olan. İndi baxaq, bu nöqtələrdən nə qədər düz xat keçər, onu tapaq. Kombinzon N-dən 2. Biz elə düz xat keçir deyəni, onu kombinzonla hesablayırıq. Bərabər nə qədər? 28-ə bərabər olmalıdır. Bunu hesablayaq. N faktorial bölünsün. N minus 2 faktorial vurulsun 2 faktorial. Bərabərdir 28. Sürəti yazaq N minus 2 faktorial vurulsun. N minus 1 vurulsun N. Bölünsün. N minus 2 faktorial vurulsun 2. Bərabərdir 28. N vurulsun N minus 1 bərabərdir 56. Bayaq kimi. Biri, bu 8 vuraq 7 56 olmalı. Deməli, N bərabərdir 8. N bərabərdir 8 olduğunu tapdıq. Bizə nə soruşurdu? N-i tapın. Tapdıq. N doğru cavab 8. 124 nömrəli məsələ. Bunu silirəm. 124 nömrəli məsələyə baxaq. Yox, mən 120... Bu 8 bura olmalıdır, çünki 8 budur. 123 də bu tipdə məsələdir, rahatlıqla həll edə bilərsiniz. Baxaq 124 nömrəli məsələyə. Diametri AB olan yarım çevrə üzərində, bax, bu bizim yarım çevrəmiz. Diametri AB, yarım çevrə, bu da O nöqtəsi olsun. Ya da buna ehtiyac yoxdur, bunu yazmayaq. Yarım çevrə üzərində ABCD nöqtələri və ABCD və Y nöqtələri və diametr üzərində M-in nöqtələri. Diametr üzərində bura olsun M, bura olsun M. İndi ABCD, ABC, tutaq ki, bu olsun D, bu da olsun D, bu da olsun Y.
nöqtələri qeyd etdik. Bu şəkildə verilibdir. Təpələri bu nöqtələrdə olan neçə müxtəlif üçbucaq çəkmək olar? Ümumiyyətlə, cəmi nə qədər nöqtə var? Nöqtələrin sayını tapaq. 1, 2, 3, 4, 5, 6, 7. 7 nöqtə var. Kombinzon 7-dən. 3 bucaq qurmaqdan ötürü bizə 3 dənə nöqtə lazımdır, elə deyilmi? Kombinzon 7-dən 3 yazırıq. Bunu hesablayaq. Bərabərdir. 7 faktorial bölünsün. 7-dən 3 çıxarıq. 4 faktorial vuraq 3 faktorial. Bərabərdir. 7 faktorial və 4 faktorial ixtisarı gedər. Qalar 5 vuraq 6 vuraq 7. 3 faktorial 6 verir. Bərabər 35. Deməli, bu şəkildə 35 dənə 3 bucaq qurmaq olur. Amma bir şey var. Baxın, burada 4 dənə nöqtə var. Bunu görürsünüzmü? Bax, bu 4 nöqtədən 3 bucaq qura bilmirik artıq. Çünki A, M, N şəklində biz hər hansı bir 3 bucaq qura bilmirik deyənə kombinzon 4 dənə nöqtədən 3 bucaq qura bilmirik. Bunların sayını tapaq. 4 faktorial bölünsün. 4-dən 3 çıxarıq. 1 faktorial vuraq 3 faktorial. Bu heç qaldı 4. Bax belə. Deməli, cəmi 35 3 bucaq qura bilərik. Bunların 4-ü mümkün deyil. Neçə 3 bucaq qura bilərik? Yəni, 3 bucaqların sayı 35 minus 4 bərabərdir. 31 doğru cavabdır. Deməli, oldu. 124-ün doğru cavabı 31. 125 nömrəli məsələyə baxaq. 125 ətraflı yazılı tələb olunan tapşırıqların son sualıdır. Baxaq 125 nömrəli məsələyə. Nə deyilir? Verilmiş ABCD, ABC hərflərinin bütün mümkün yer dəyişmələri aparılır. Böyük hərflə başlayıb, böyük hərflə qutaran bütün halların sayını tapın. Böyük hərflər hansılardır? Baxın, buraya yazıram. A, B, C, D. Daha sonra kiçik hərflər. A, B, C. Böyük hərflərin sayı nə qədərdir? 4 dənədir. Düzdür. Bu deyir ki, şərtə deyir ki, böyük hərflə başlayıb, böyük hərflə qutarsın. Deməli, bunun ikisi, biri başa, biri, məsələn, A və B. Biri mütləq başda olacaq, biri mütləq sonda olacaq. Düzdür. Yəni, aranjman 4-dən 2-ni hesablayaq. Bərabərdir. 4 faktorial bölək, 4-dən 2 çıxanda 2 faktorial bərabər, 3 vuraq 4 bərabər 12. Almış olduq. Daha sonra, indi baxın, A və B-ni tutaq ki, birini başa, birini sona yazmışıq. Yəni, əvvələ və sona yazmışıq. Orta nə qədər hərf qaldı? Orta qaldı 1, 2, 3, 4, 5 dənə hərf qaldı. Düzdür. Onlar da öz aralarında yer dəyişmə eləyə bilərmi? Məsələn, A birinci gəlsin, ikinci hərf olsun və yaxud da B onun yerinə keçsin. Öz aralarında yer dəyişmə eləyə bilərlər. Yəni, öz aralarında yer dəyişmə eləyirlərsə, 5 dənə hərf qalsa, 5 faktorial da bərabərdir. 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5. Deməli, 120-yə bərabər olar. 120. Deməli, 12 burada, 120 burada. Deməli, ehtimallar bir-birinə vurulacaqdır. 12 vuraq 120 bərabərdir. 144, 1440 doğru cavab edər. Doğru cavab 1440. Bu qədər. Növbəti videomuzda artıq ehtimal birləşmələr nəzəriyyəsi demək olar bitdi. Artıq ehtimal nəzəriyyəsi və statistika mövzusunun izahını verəcəyəm. Diqqətinizə görə təşəkkür edirəm.